video çəkməkdə məqsədim Mübariz Məhsimovə dəstək olduğumu bildirməkdir. Və bu günləri artıq doğrudan da böyük bir vaxt keçib. Mübariz Məhsimov hələ həbsdədir. Biz ona dəstəyik. Biz ona dəstəyimizi əsirgəməyəcəyik. Və mən bu videonu çəkməkdə özümə borc bildim və düşünürəm ki, doğrudan da o oğul ə e, orada qalmağa layiq deyil e, və onun e, ammadan çox haqqıdır e, azadlıqda olmaq. E, çünki bu günləri mən Mübariz Məhsimovla mətbir şəxsi tanışlığım yoxdur. E, görməmişəm e, canlı şəkildə, e, ondan heç vaxt kontakt qurmamışam. E, i̇nşallah, inşallah ki, bir gün o da qismət olacaq amma mən bunu doğrudan da bir Azərbaycan vətəndaşı kimi çəkməyə özümə borc bildim. Çünki bu günləri biz Mübariz Məsimovun milyonlarla insanlara kömək elədiyinin istər videolarla, istər paylaşımlarında birbaşa da bunu görürük. Elə televizya kanallarında neçə şəxslərin verlişlərində belə xəstə uşaqlara, kimsəsiz uşaqlara yardım etdiyini görmüşük. Hətta məşhurlarımızdan, dünyasını dəyişmiş məşhurlarımızdan birinin övladının küçədə qaldığını şahidiyik sərf onu evlə təmin edən mübariz Mənsimov kimi oğul olmuşdu. O oğulun bu günləri doğrudan da elə bir məkanda, elə bir yerdə qalmağı həqiqətən də heç doğru düzgün deyil. Bu ən azından ə, bizim heç mən bu günləri ən azından mübariz Mənsimov neçə-neçə ailəyə kömək olduğu kimi, bu gün onun yaşlı anası, yaşlı atası var ə, və ə, elə oğul olub ki hər zaman mübariz Mənsimov hər zaman ailəsinin, anasının, atasının qayğısında birbaşa özü dur durduğu şəxslərdən olub ə amma bu günləri onun ə, nə atası, nə anası, onun harda olduğunu bilmirlər və təbii ki, ana ata ürəyi deyən bir şey var. Ola çox gözəl bilirlər əslində övladları ə, hiss eləyirlər bəlkə də övladlarının necə çətin bir vəziyyətdə olduğunu. Ən azından ə, o qədər insan yardım etmiş bir insanı biz elə yerdə saxlamaqla ə, onun ailəsinə bu ağrını, bu acını çəkdirməyə haqqımız yoxdur. Çünki mübariz mən neçə-neçə təhsilsiz övladlara təhsildən təmin edən şəxslərdəndir. Neçə-neçə uşaqlarının ə, uşaqların ə, sağlam və neçə-neçə evsiz İşsizsiz ailələri evləni təmin etdiyinin şahidiyik. İşsiz gəncləri işləndə təmin etdiyinin şahidiyik. Ayə bu gün mübariz Mənsimov xaricdə, yəni Türkiyədə yaşayırdı və orada yaşadığı zamanda onun işlədiyi şirkətlərdə neçə-neçə şəxslər çörək qazanırlar. Öz ailələrinə, öz evlərinin evlərinə çörək aparırlar. Və biz bu günləri elə insanı vurmaqla, elə insanı elə yerdə saxlamaqla mən o yerin adını belə deyəm ya bilmirəm, dilimə gətirə bilmirəm. Çünki doğrudan da o insan, o şəxsiyyətin elə bir yerdə qamağı ən azından bizim üçün utancdır. Biz bu günləri elə şəxslərdən nümunə götürməliyik, gənc olaraq. Və elə şəxslərə baxıb yaşama eşqi ilə, həvəsi ilə qürurlanmalıyıq. Amma biz bu günləri elə insan ki, milyonlara kömək ediyən insan bu günləri dəmir ə e, onda belə çıxır ki, biz bu gün doğrudan da insanlıq yoxdur, mənəviyyat yoxdur e, və kömək etmək lazım deyil missiyası ilə yaşamalıyıq. E, bundan artıq biz belə bir dərs çıxarırıq. Axı biz belə görməmişik, axı biz belə böyüməmişik. Mən bir cənab olaraq hər zaman Mübariz Məhsimovdan fəxr etmişəm. E, və Başa düşürəm, bu günləri Mübariz Mənsimovla milyonlar fəxr eləyir. Bu gün Mübariz Mənsimov kimi oğuldan bütün dünya fəxr eləyir. Fəxr olunası bir övladdır, fəxr olunası bir oğuldu. Amma ən azından bizim hər zaman baxıb qürur duyduğumuz bir insandır, bir şəxsiyyətdir. Ən azından elə bir şəxsiyyəti ə elə bir yerdə saxlamağa heç kimin haqqı yoxdur. Mən sadəcə xahiş edə bilərəm ki, burdan bizə baxan böyüklərimiz, ölkə başçılarımızdan xahiş edərdim ki, elə insanı, elə oğlu elə yerdə saxlamasınlar. Biz gənclər elə insana baxaraq nümunə götürürük qazandığını paylaşmağa öyrənirik. Təhsilsiz insanlara, təhsilsiz insanlara təhsil vermək lazım olduğunu öyrənirik. Biz elə insanlarla yaşayırıq. Elə insanlarla özümüzə dəstək toplayaraq yaşayırıq. Amma bu günləri nə olar? Elə insanın doğrudan da orada qalmağa, yəni heç haqqı yoxdur. Yəni o insana yaraşmır ora. Sadəcə xahiş eləyirəm. Bir daha İlham Əliyevdən Rəcəb tayib erdoğandan bir xanım kimi bir vətəndaş kimi bir ölkənin nümayəndəsi kimi bizim oğlumuzu, qardaşımızı oradan azad eləyin. Doğrudan da o ora layiq oğul deyil. O bizim qürur mənbəyimizdir. O bizim yaşayan şəhidimizdir. Biz onunla fəxr eləyirik. Hər zaman da fəxr eləyəcəyik.